Alo, salam. Alo, Azərtaç buyurun. Alo, salam, hər vaxtınız xeyir olsun. Tamam. Zəhmət olmasa baş redaktorla qoşa bilərsiniz. Kimi? Baş redaktor. Baş redaktor bir dəqiqə. Salam. Alo, salam, hər vaxtınız xeyir olsun. Salam. Deməli, az əvvəl İctimai Televiziyanın rəsmi Facebook səhifəsində belə bir xəbər yayımlandı. Bəli. İrandakı Azərbaycanlılar Ermənistana hərbi texnika daşıyan maşınları yandırıblar. Bəli. Bu xəbərin sizin saytda olduğunu, sizin saytda istinadən məlumatı paylaşdıqlarını qeyd etdilər. Hə, o yanlışlıq olub mənim. Onu çıxartdıq biz. Deməli, yanlış məlumatdır. Bəli, bəli. Bəs niyə ictimai Yanlış məlumat yox, yanlışlıq olub orada nəsə. Zəhmət olmasa mən bir şey soruşmaq istədim. Siz belə bir xəbərlər verəndə xarici işlər orqanlarının verdiyi bəyanatlara əsaslanırsınız, yoxsa hər hansısa bir Facebookda hansı şəxsin paylaşımına? Yox, rəsmi deyildi. Yox, biz onu rəsmi. Bəs niyə rəsmi olmayan məlumatları belə məqamlarda paylaşaraq dezinformasiya yayırsınız? Yanlışlıq oldu da, ona görə də çıxartdım. İndi onu minlərlə Azərbaycanlı görüb. İndi niyə bunu yalan olduğu məlumatı paylaşmırsınız? Ki biz belə bir dezinformasiya yaymışıq. Bunu niyə paylaşmırsınız? Biz çıxartmışıq da saytdan. Yox, onu başa düşdüm. Mən sizi çox gözəl anladım. 2 dəqiqə qalmadı. Amma İctimai Televiziya bunu hazırda xalqa sizin adından təqdim eləyir ki, sizə istinad ediblər və məni də bax indi elə göndəriblər. İctimai ilə danışarıq indi bir dəqiqə yəni onlara da deyərik. Zəhmət olmasa rəsmi Facebook səhifəsində etiraf eləsinlər ki, biz dezinformasiya yaymışıq. Mən bunu istəyirəm. Niyə xalqı aldadırsınız? Oldu, mənim narahat olmayın. Sağ olun. Sağ ol.